Hər vaxtınız xeyir. Günün bu saatında Real TV-nin efirində problem verilişində xoş gördük. Komandamız bugün yenə də maraqlı, eyni zamanda maarifləndirici reportajlar hazırlayıb. Onları təqdim etməzdən öncə ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-02-02 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız sujetlərin anonslarına baxaq. Maştağa sakinlərini narahat edən tüstünün mənbəyi nədir? Şəmkirin Təzəkənd kəndinin sakinlərinin su həsrəti, Qubanın 7 kəndinin yol problemindən danışacağıq. Hesablamalara görə hər il təxminən 1 milyona yaxın köhnə avtomobil şini zibilliyə atılır. Bakının kənar qəsəbələrində heç kimə lazım olmayan belə şinlərdən ibarət qəbristanlıqlara rast gəlmək olar. Bəzən isə yer tutmamaq üçün onları elə atıldıqları zibillikdə yandırırlar. Təkərlərin tərkibi isə müxtəlif kimyəvi maddələrin qarışığından ibarət olduğundan yandırılarkən çıxan tüstü ətrafda yaşayanlar üçün ciddi təhlükə mənbəyidir. Maştağa qəsəbə sakinləri də belə bir təhlükə ilə üz-üzə qalıblar. Onların problemini İlkin Abbas araşdırıb və bizə maraqlı, eyni zamanda maarifləndirici bir reportaj təqdim edəcək. Gördüyünüz bu ərazi gecə saatlarından sonra naməlum şəxslərin daimi məskəninə çevrilir. Hələ bu azmış kimi hər gecə burada təkərləri yandırıb, ətrafı da tüstüyə bürüyürlər. Yaxınlıqda yaşayan sakinlər deyir ki, bu hər an bizim həyatımız üçün təhlükədir. Söhbət Sabunçu rayonu Maştağa qəsəbəsi Göllərin Yanı adlandırılan ərazidən gedir. Qəsəbədə ətrafa yayılan tüstü artıq illərdir ki, sakinləri təngə gətirib. Qəsəbə sakinləri deyir ki, gecə saatlarında naməlum şəxslər gəlir və ərazidə yanğın törədir. Son günlərdə hökm sürən anomal istilər vəziyyəti daha da gərginləşdirir. Vurmasınlar tüstü, valla boğulub ölürük biz. Uşaq var, evdə iki dəfə fiziki qüsurlu uşaq var, pis gündədir, boğulur, deyir, ana, mən boğuluram. Bəlkə yalandır. Biz də nəfəs almaq istəyirik, da qardaş, istəyir təmiz hava var. Kənd yeridir, deyirlər kəndi, amma nətər kənd yeridir ki, nəfəs ala bilib tüstüdən boğulub ölməliyik biz burada. Gecə, axşam çağlar burada təkərlər, yandırırlar, zibilləri yandırırlar, hələ indi zibillərin tüsü zəifdir. Axşam çağı qəti burada nəfəs almaq olmur. Gecə tüstünün qoxusuna ayrılırıq, şambuların qoxusuna ayrılırıq. Biz xahiş edirik, bizə əncam çəkin, kömək eləyin bu barədə bizə. Tökülməsin, hər burada bir belə insan yaşayır, burada bir belə əhali yaşayır və biz də yazığıq. Nəfəs ala bilmirik, cigarı xəstə olan var, ürəyə xəstə olan var. Ürəyi dolu, çarəsiz vəziyyətdə qalan müsahiblərim deyir ki, axşam burada tüstü əlindən göz-gözü görmür. Biz də ərazidə çəkiliş apardığımız zaman vəziyyətin həqiqətən də dözülməz olduğunun şahidi olduq. İllərdir ərazidə bu vəziyyətin hökm sürdüyünü nəzərə alsaq, burada böyüyən uşaqların sağlamlığı böyük sual altındadır. Pəncərəni açan mürük, yiyidən oturan mürük, çörək yiyən mürük, qapını açan mürük, bezədir dilinə də adamı yer, havamız çatışmır, tüstüdən boğuluruq. Ağzımıza sonra yiyə bilmiyoruz. Belə şey olmaz bu insanlıqda, gör bala. Şimdi sakitçilikdir, görürsünüz də oranı. Axşam ki oldu, saat 4-dən sonra gəlim görərsiniz ki, necə tüstü vuruyor evi, bütün evləri, bütün küçələri, uşaqlar bayra çıxa bilmir, pəncərlər açıla bilmir. Hər gecə alova, tüstüyə qərq olan qəsəbənin problemi ilə bağlı Sabunçu rayon icra hakimiyyətinə müraciət etdik. Məsələdən agah olduqdan sonra Maştağa qəsəbə icra nümayəndəliyi tərəfindən əraziyə baxış keçirildi. Maştağa qəsəbə bələdiyyəsindən isə bildirildi ki, artıq ərazi gecə və gündüz nəzarət altındadır. Hadisə haqqında məlumatlıyıq. Ərazi boş ərazi olduğu üçün naməlum şəxslər tərəfindən gecə vaxtı əraziyə tullantı materiallar tökülür və yandırılır. Bu da yaxınlıqda yaşayan sakinlərin haqlı narazılığına səbəb olur. Bununla bağlı bildirmək istəyirəm ki, Sabunçu rayonu Kommunal Təsərrüfat Birliyi ilə birlikdə müəyyən tədbirlər görülüb. Ərazi bu tullantılardan tezliklə təmizlənəcək. Bu halların təkrarlanmaması üçün aidiyyatı qurumlara müraciət olunmuşdur. Sakinlərin haqlı narazılığı tezliklə aradan qaldırılacaqdır. Problemi Ekologiya və Təbii Sərvətlər Nazirliyinə də çatdırdıq. Nazirlikdən bildirildi ki, mövcud problemlə bağlı araşdırma aparılır və araşdırmanın nəticəsi məlum olan kimi ətraflı məlumat veriləcək. Maştağa qəsəbə sakinlərinin qarşılaşdıqları tüstü problemini müvafiq qurumların nəzərinə çatdırdıq. İnanırıq ki, problem yaxın zamanda öz həllini tapacaq.
Yay fəslini yaşayırıq və verilişimizə daxil olan müraciətlərin bir qismi su təchizatı və kanalizasiya sistemi ilə bağlıdır. Təzə kəndin köhnə problemindən Şəbnəm Xeyrulla danışacaq. Şəmkir rayonunun Təzəkənd kəndinin sakinləri yayın isti günlərində susuz qalıblar. Təxminən 180-ə yaxın ailənin yaşadığı bu kənddə su ilə bağlı problemlər tez-tez yaşanır. Hər halda sakinlər belə deyirlər. Onlar iddia edir ki, təxminən 10-11 il əvvəl evlərinə su xətti çəkiblər. Daha sonra isə həmin xətdə qırılma baş verib. Kəhrizdən tutmuş bu ana liniyanı, bütün hamısını öz şəxsi hesabımıza çəkdirmişik. Suyumuz da az-az gəldi, ta neçə ildə istifadə edirik, nə qədər elədik, gəldi, su idarəsində gəldi, baxdı, amma mümkün olmadı. Məcbur olduq özümüz, o kolonda neçə nəfər var, pul yığdıq, özümüz düzəltdirdik. Ana liniya olduğuna görə su idarəsini yenə xaric elədik, yenə gəldi, axır ekskavatoru gəldi, işçisiz adı gəlmədi. O da vurdu, bax, buraları qırıb. O qırığı da məcburuq özümüz düzəltməyə. 6 ayda su qırılıbdı, gəlmir. Düzəldirlər bir gün, iki gün, yenə qırıldı, partladı, getdi. Aylarla düzəltmirlər, sürünürük. O şəxs, xəstə uşaq, şikəs uşaq susuz ölür. Mən əlimdə su daşımaqdan, daha oradan buradan daşımaqdan əhədimiz kəsir. Haradasa 6 aydı günümüz belədir. Qırılır, 3 gün, 5 gün bir də qırılır. İndi gəv qazıflar, qapımızın ağzını gördünüzdə mən xəstə şikəs uşağım. Mən o uşağı qucağımda, o gördünüz arxdan. Bu yüzə keçirdirəm. O yüzə keçirdim, baxanım yoxdur. Sakinlərin su ilə bağlı yaranmış probleminə aydınlıq gətirən Azərsu Açıq Səhmdar Cəmiyyətinin Şəmkir Su Kanal sahəsinin rəisi Hafiz Məmmədov isə bildirir ki, məhz Təzəkənd kəndinə gələn suyun onlar tərəfindən dayandırılması mümkün deyil. Çünki orada biz istəsə də suyu dayandıra bilmirik, cavab kəhriz suyudur. 1824-cü ildən səhv eləmirəmsə, almanlar tərəfindən çəkilmiş kəhriz quyusudur. Onun qabağında yerin altından gəlir və o kənddə üzə çıxır. Üzə çıxır, orada da balaca bir ambarımız var, ambara dolur. 110-lu xəttlə, səhv eləmirəmsə, 110-lu xəttlə gedir çən var. Çənə çəndən də paylaşır. Və orada elə insanlar var ki, o xətlərin üstündən də sular götürürlər, çəkiblər özləri. Yəni uzun müddət bundan qabaq olan şeylərdir. Abunə kimi bizim abunətlərimizdir onlar. Nəmə vətəndaşlar. Amma xətləri özləri çəkiblər o vaxtı. Xətti çəkiblər, neçədilər, amma bizim abunətlərdir. Yəni orada su dayanması mümkün deyil. Yəni deyirəm, boru qırıla bilər, nəsə ola bilər, hadisə də heç ola bilər. O ki, qaldı hazırda baş vermiş problemə, sahə rəisi şikayət əsasında hadisə yerində olduğunu bildirdi və gördükləri əsasında vəziyyəti şərh etdi. 50 tonu çən var, orada bir qaraj var, qarajın içində. Orada 8-10 saat hər gün su var, mövcud su var orada. O su, siz oraya gedən vaxtı orada su çəndə olubdu, çənd olur. Biz getdik çənə də baxdıq, açdıq çənə də, çıxartdıq cəmatla danışıq, onların hamısı məndə var. 50 tonluq çəndə olmalıdır ki, ondan sonra paylaşsınlar ailə, cəmat şiməli suyla təmin olunsun. Qutarandan sonra bir də bağlılar çənə. Yəni siirtmədi, siirtməni bağladılar, qalxdı çənə. Açdılar, ailəyə getdi. İki əsrlik tarixi olan bu texnologiya bugünə qədər işləkdirsə, onun nəticəsində əldə olunan suyun sakinlərə lazımi səviyyədə çatması üçün çalışmaq da mümkündür. Hər halda bu sujetdən sonra sakinlərin yay günlərində susuz qalmayacağına inanmaq istəyirik. Təəssüf ki, yaşanan təbiət hadisələri bir çox insanların evlərinə zərər verərək qəzalı vəziyyətə salır. Bir müddət öncə verilişimizə müraciət edən Şərbətovlar ailəsinin şikayəti də məhz bununla bağlı idi. Onlar evlərinin bir neçə il əvvəl baş vermiş zəlzələ səbəbindən qəzalı vəziyyətə düşdüyünü iddia edirdilər. Həmkarım İlkin Abbas zərər çəkənlərin problemini işıqlandırmışdı. Bugün isə aidiyyəti qurumlar ailənin üzləşdiyi problemə aydınlıq gətirib. Nəticəni İlkindən öyrənək. Gördüyünüz bu ev zəlzələ nəticəsində qəzalı vəziyyətə düşmüşdü. Günlər öncə verilişimizdə bu evdə yaşayan Şərbətovlar ailəsinin problemini işıqlandırmışdıq. Bab, onun aşağısı gəldi, töküldü bura, bu da gəlib tökülü varısa bir saat söhbəti. Yuxarı da bücə gəlmək üzrədir, o da gəlir oradan. Qeyd etmişdi ki, yaranmış vəziyyətə görə ailə üzvləri pərəmpərən düşüb. Ailənin probleminə Lerik rayon icra hakimiyyəti aydınlıq gətirmişdi. O zaman Fövqəladə Hallar Nazirliyinə də problemi çatdırmışdıq. Nazirlik tərəfindən araşdırmanın nəticəsi də məlum olan kimi təqdim edəcəyimizə söz vermişdik. Məsələ ilə bağlı araşdırmanın nəticəsi artıq məlumdur. Nazirliyin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva məsələyə aydınlıq gətirdi. Lerik rayon Körnədi kənd sakini vətəndaş Şərbətov Elçin tərəfindən Fövqəladə Hallar Nazirliyinə
evinin qəzalı olması ve təmirə ehtiyacı olması barədə müvafiq müraciətlər daxil olub. Nazirliyin tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi tərəfindən müraciətlərə baxılıb ve qanunla nəzərdə tutulmuş qaydada vətəndaşa cavab məktubları ünvanlanıb. Belə ki, Azərbaycan Respublikası Mənzil Məcələsinin 28-ci maddəsinə uyğun olaraq təbii fəlakət nəticəsində və ya mülkiyyətçidən asılı olmayan digər səbəblərdən qəza vəziyyətinə düşmüş mənzilin və ya fərdi yaşayış evinin təmir və bərpa edilməsi mülkiyyətçinin vəzifəsinə daxildir. Mövcud qanunvericiliyə əsasən fiziki və hüquqi şəxslərin mülkiyyətində olan əmlak sığortalanmalı və sığortaçı ilə sığortalanan arasında müvafiq müqavilə bağlanmalıdır. Sığorta hadisəsi baş verdikdə əmlaka dəymiş ziyanın ödənilməsi tərəflər arasında bağlanmış müqaviləyə uyğun olaraq zəruri sənədlər təqdim edilməklə tənzimlənir. Bir daha diqqətinizə çatdıraraq qeyd etmək istəyirəm ki, Fövqəladə Hallar Nazirliyinin səlahiyyətlərinə aid olmadığından vətəndaşa köməklik göstərilməsi mümkün olmamışdır. Belə olan halda Lerik rayon icra hakimiyyətinə yenidən müraciət etdi ki, ailə ilə bağlı münasibət öyrənə bilək. Lerik rayon icra başçısının müavini Habil Məlikov ailəyə heç bir yardımın edilə bilməyəcəyini qeyd edərək, Şərbətovların bundan sonra evlərini öz hesablarına yenidən qurmalı olduğunu söylədi. Qeyd edək ki, ailə başçısı Elçin Şərbətov Qarabağ müharibəsi veteranıdır. Artıq aydın oldu ki, Şərbətovları irəlidə daha ağır, acılı günlər gözləyir. Evlərini yenidən bərpa etmək məsələsində bu ailəyə səbir və maddi imkan arzuluyuruq. Təəssüf ki, evsiz heç birimiz qalmaq istəmərik, amma işimizi öncədən möhkəm tutaq, daşınmaz əmlakımızı sığortalayaq. Ən əsası isə hadisə baş verdikdə zamanında aidiyyəti qurmaq bu haqda. Xəbər verək ki, sonradan belə bir xoşa gəlməz hallarla üzləşməyək. Problem verilişinə baxırsınız. Qubanın 7 kəndini birləşdirən yol sakinlərin baş ağrısına çevrilib. Bərbad vəziyyətdə olan yoldan istifadə etmək onları illərdir narahat edir. Həmkarım Rauf Əhmədov kənd sakinləri ilə görüşüb və 18 kilometr uzunluğu olan yolun nə vaxt əsaslı təmir olunacağı sualına cavab axtarıb. Qubanın Tüləkərən və daha 6 kəndinin sakinləri yol problemindən əziyyət çəkirlər. Şikayətçi sakinlərin sözlərinə görə uzun illərdir istifadədə olan yol heç vaxt əsaslı təmir edilməyib. Yayda toz, qışda isə palçıq səbəbindən yolda hərəkət etmək mümkün olmur. Mənim 60 yaşım var. Mən anadan oldu, belə yol görmüşəm. Başqa yolumuz olmayıb. Bu sovetlikdə, bu icra nümayəndələrində 5000 nəfərə yaxın əhali yaşayır. Ya qazımız yoxdur, ya yolumuz yoxdur. Adı Quba rayonu mərkəzinə gedib gələndə biz 20-30 manat təmirinə pulcuq. Gündəlik bu təmir ehtiyacı var. Mən şəhid atasıyam. Bu müharibədə, vətən müharibəsində oğlum Bayi Sayıbcı onu şəhid olub. Öz uşağımın adına bulaq çəkmişəm. Cəmaat kömək eləyiblər, bulaq çəkdirmişəm. Bulaq çəkmişəm. Ancaq ki, bu yol qırağında olduğuna görə maşınlar keçən maşınlar necə yavaş sürürsələr, necə çalışırlar da bu bulaq, bu şəhidin şəkli toza bulaşır. Bir hər gün bulağı təmizləyir. Düzdür, borcumuz təmizləmək. Ancaq ki, bizim yolumuz asfalt olsa, bir bağlacım asfalt olsa, heç olmasa yenə ürəyimizi təsəlli taparıq. Düzdür, yolumuz 15-16 kilometr rayon mərkəzindən. Ancaq asfalt olunmalı yol cəmi 6-7 kilometrdir. Yəni bu yol düzəlsə bizim xərcimiz də gedməz, cibimizdə qalar da, pulumuz cibimizdə qalar. Və həm də ki, bizim bu zonada çoxlu qazilər var, şəhidlərimiz var. Bunlar da nəzərə almaq lazımdır. Yəni bizim bir arzumuz budur ki, yolumuz düzəlsin. Düzdür, başqa var çatışmazlıqlarımız çoxdur, amma əsas yol məsələsidir. Sakinlər bildirir ki, yolun təmiri ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət ediblər. Bununla belə müsbət nəticə əldə edə bilməyiblər. Biz dəfələrlə müraciət eləməyimizə baxmayaraq, ancaq bizim yolumuza əncam çəkən bir adam olmayıb. Düzdür, söz veriblər, ancaq ki, söz veriblər. Ancaq əməllərdə heç kəs əməlləmir bu yola. Mən ərzə ilə də müraciət eləmişəm icra başçısına. Bir həftə olar başçının ərzinə müraciət elədim ki, siz keçən il bizə söz verdiniz ki, bu yol düzələcək. Amma hələ də bir düzələn bir şey yoxdur. Amma başçımız da elə də pis insan deyil. Biz deyə bilmərik ki, başçının əziyyəti yoxdur. Quba rayonunda böyük bir əziyyəti var. Amma bizim yolumuzu xahiş eləyirik ki, bizim yolumuz düzəlsin. Burada 7 dənə kənd var. Bütün cəmaat hamısı əziyyət çəkir bu yolda.
Məsələ ilə bağlı Quba rayon icra hakimiyyətindən bildirildi ki, sözü gedən yol avtomobil yolları dövlət agentliyinin balansında olduğu üçün təmir işlərini də bu qurum görməlidir. Yolun nə zaman təmir ediləcəyi ilə bağlı avtomobil yolları dövlət agentliyinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəzəfli bildirdi ki, qeyd edilən yol təmirləri ehtiyacı olan yolların siyasına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir bərpa işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. Lakin Anar Nəcəfli yolda təmir işlərinin nə zaman başlanacağını açıqlaya bilmədi. Hər halda əsas odur, yolun təmiri nəzərdə tutulub. Minə dözən minbirə də dözər. Odur ki, sakinlərə bir qədər də səbr etmək düşür. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb, onların həll olunmasına çalışırıq və çox istərdik ki, hər bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Odur ki, məktub şəklində şikayətinizi bizimlə bölüşmək üçün bir daha ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Və salam problem verilişi bugünlük işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.